Bugün çok sevindim. Mənim axırıncı medal 2018'de dünya çempionatı. Bu ülkede Azerbaycan'dan dünya çempionatı. Çok, ondan sonra çok medallar geldi. Gümüş, bronzi. Axır geldi bura. Öz ölkəmdə Azerbaycan'dan çempion oldum. Çok sevindim. Ve bu medalda Azerbaycan bayrağına bütün aziz həm vətənlə və Azərbaycanlılar hədiyyə edirəm. Siz hansı çətinlikləri oldu? Məndə çətinlik çox idi. İndi danışmaq vaxtı deyil, çünki çox çoxdur. Ama sevindim bugün ki bu medal kazandım. İnşallah ki mənim müəllimim, baş məşqçi, hamı bu medaldan razı olsun. Sen otaq yoldaşın kızıl medal kazanmış. Yəqin istəyirdin ki səndə də kızıl olsun. Bəli, mənim ən yaxın dostum Ticaret Heydərov. Otaq yoldaşım, hər zaman gələrdim otağa baxardım. Kızıl medal kazanardı. Mən gələrdim gümüş medal. Bəzi zamanlar gələrdi, birinci medal kazanardım. Ama bugün ikimiz birbirimizi dəstəklədik ki, bugün ikimiz öz ölkəmizdə çempion olaq. O söz verdim, mən də söz verdim. Allah da sözümüzə baxdı, bugün ikimiz də çempion olaq. Necə oldu tanış oldu Hidayət? Çəkiləcə fərq var, biz yaşlar bir var. Biz birbirinin her zaman anıq idmandayız ki, birbirinden dostuq. Biz kardeş kimi görürük idmandan sonra birbirinden dostuq, tanışırıq. Ama sizler benim en yakışı dostum da otağırlaşmıyız. Finalda Matias Kass'ını gələbə qazanmaq, bu daha ləzzətdir. Bəli, Matias Kass özü bir yakışı idmançıdır, yakışı cüdaistir, olimpiya mükafatçısıdır ve dünya çempionu. Biz birbirine çok güləşmişik. Bugün olduğu için ben unuttum. İndiyə kimi 3 dəfə unutub, 3 dəfə ben unutmuşam. İnşallah gələn dəfə də yanına qutam. O demək var ki, bu qızıl təzə başlandı ki. Yes, yes. Məqsəd nədir? Dünya çempionluğu, olimpiya çempionluğu? Məqsəd gələn il mayda dünya çempionu Katar'da inşallah hazırlaşım. Ürəyim istəyir, Allah'tan istəyirəm, inşallah yaxşı əziyyətlər çəkəyim. Hemen hamı uşaqlar, bütün çəkilər, yaxşı medallar qazanaq öz bayrağımızın için. Çok sağ ol. Çok sağ ol. Teşekkür ederim.